Salam müəllimlər. Bu gün mən sizlərlə psixoloji suallar yönləndirəcəm, cavabları ilə bir yerdə. Deməli, iki sualımıza baxaq. Sual olunur ki, uşaq sinifdə sizə qışqırarsa, cavab qaytararsa nə edərsiniz? Açar sözü kimi hər zaman yadda saxlayın ki, müəllimin dərsindən əvvəlində sinifə daxil olar kən müəllim-şagid münasibətləri, qoyduğu qayda, qanun, mühit çox önəmlidir. Müəllim ilk sinifə daxil olar kən özünü şəkildə təqdim etdisə, Elə də pedaqoji fəaliyyət zamanı, yəni o axardan gedəcəkdir. Ona görə sinifə daxil olduqda ə, müəllim şagidlərlə, müəllim şagird münasibətlərini, şagirdlər nəzərinə çatdırmalıdır mütləq şəkildə və kommunikativ qabiliyyəti qorunmalıdır. Kommunikativ qabiliyyət nə oldu? Ünsiyyət qabiliyyəti. Müəllimin kommunikativ qabiliyyəti olmalıdır şagidlərlə, yəni təhsil alanlarla, təhsil verənlərlə, valideynlərlə və digər təhsil işçilərlə münasiyyətdə şərəf və ləyaqət qorulmalıdır. Yəni münasiyyəti qurmağı bacarmalıdır mütləq şəkildə. Əgər biz dərsimizin əvvəlində qoyduğumuz qayda, qanun, mühit düzgün şəkildə olarsa, düşünmürəm ki, o mühitdə hər hansı bir şagird müəllimə cavab qaytarsın və ya qışqırsın. Əgər qoyduğumuz qayda-qanuna nəzərən yenə də şagird müəllimə cavab qaytarırsa, qışqırarsa, məlvinin iqtidivariş qaydalarına, mədəni davranışın əsasən Səbirli təmkinli davranmalıyıq. Sərt şəkildə şagirdə reaksiya verməliyik. Biz sərt şəkildə şagirdə reaksiya verərsə, mütləq şəkildə şagird şəkild daha da aqressivləşəcəkdir. Çünki biliriki, biz 5-ci sinifdən 8-ci sinifə kimi bu yaşları yeniyetməlik yaş dövrünü keçirdidələr uşaqlar. Yəni şagirdlər emosional olurlar, aqressiv olurlar. Biz onların üzərinə daha da, belə deyim, gedib onları aqressivləşdirməli deyilik. Əksinə, səbirimizi, təmkinimizi qorumalıyıq. Məktəb daxilindəsə, sinifin daxilindədirsə, şagirdlərinin yanında hər hansı bir reaksiya verməram və səbirli təmkin olaram. Bir mövzumu, əgər mənim öz sinifimdirsə, şagirdimsə, gələn dərs bir mövzumu müəllim-şagird münasibətləri haqqında bir maarifləndirici söhbət aparıram. Şagirdlərin nəzərinə bir daha müəllim-şagird münasibətlərini çatdırıram. Və daha sonra yenə də Bu hal baş verərsə, həmin şagitlə fərdi şəkildə söhbət apararıq. Ola bilər ki, bunun aqressivliyinin səbəbi ailəsində, yəni ailə mühitündə hər hansısa bir nüans var ki, bu uşaq aqressivləşdirib və ya da ki, məktəb daxilində hər hansısa bir e, yeni dediyim ki, problem uşağı aqressivləşdirməyə doğru aparır. Səbəbini araşdıraram və səbəbinə uyğun mütlə şəklə addım ataram və bunun həll yolunu e, axtararam və taparam. Daha sonra isə məktəb psixoloqları ilə mütlə şəklə əməkdaşlıq etmək lazımdır. Əgər Yenidiyim kimi ailəsində hər hansı bir problem varsa və ailəsindəki olan problemə görə şagird aqressivləşərsə mütləq şəkildə ailəsi ilə də əməkdaşlaşmaq lazımdır. İkinci sualımıza baxaq. Deyir sinifdə şagirdin biri əznə bilir, ona reaksiyanız nə olar? Biz müəllimin etik davranış qaydalarını öyrəndik ki, 2014-16 mayda Təhsil Nazirliyi tərəfindən müəllim etik davranış qaydaları təsdiq edilmiş və bütün təhsil müəssisələrində müəllimlər bu etik davranış qaydalarına riayət etməlidir. Mütləq şəkildə. Etik davranış qaydalarımız hansılar oldu? Qanunulu ailəliyi, loiallıq, gender bərabərliyi, ictimai etimat, konfidentiallıq, qərəzsizlik, peşəkar və fərdi məsuliyyət və s. Deməli, oradan biz öyrəndik ki, qərəzsizlik Prinsipin öyrətdiyi qərənsizlik nədir? Müəllim irqindən, cinsindən, dilindən, dinindən asılı olmayaraq hər bir şagirdə qərəzsiz yanaşmalıdır. Əgər sinifimizdə hər hansısa bir ə, belə deyim, əcnəbi bir şagird varsa, müəllim qərəzsizliyi prinsipini əməl etməlidir. Yəni sinifdə ayrı-seçkilik yaratmamalıdır ki, bu bu şagird əcnəbidir, bu şagird və yaxud da ki, Azərbaycanlıdır, öz yerlilidir. Yəni müəllim qərəzsiz olmalıdır. Bütün şagirdlərə eyni, bərabər şəkildə yanaşmalıdır. 3-cü sualımıza baxaq. Deyir, valideyn sizi təqdir edərsə, nə edirsiz? Müəllimin iqtidavarlıq qaydalarından, mədəni davranış əsasında müəllim səbirli, təmkinli olmalıdır hər zaman. Yenə də deyirəm, açar sözümü yadıza saxlayın, başdakı bizim müəllim-valideyn münasibətləri var. Müəllim valideynlə düzgün şəkildə bir münasibət qurarsa, dərsin əvvəlindən mütəmadi olaraq əlbəttə ki, təkidlənərlərsə, israrlı olarsa valideynlə Empatiya qurmağı bacararsa, konfidensiallığı saxlayarsa, pozitiv valideyn izasılara keçərsə, evladı haqqında pozitiv rəylər iç vaxtlar valideynə məlumat verərsə, düşünmürəm ki, bu mühitdə hər hansısa bir valideyn müəllimi təqdir etsin. Məbəb Plusdakı kommunikativ qabiliyyətimizi valideynlə düzgün şəkildə qorarsa, düşünmürəm ki, bu mühitdə hər hansısa bir valdeyin müəllimi təkkir etsin. Yenidə təkkir edərsə, iqtidamlılıq qaydalarına, mədəni davranışın əsasın müəllim səbirli təmkin davranmalıdır. Valdeyinə sərçə qədər reaksiya verməlidir. Və valdeyin təkkir etməsinin səbəbini suruş. Hansı nüansa görə təkkir edir? Müəllim hər zaman tənqidə açıq olmalıdır. Düzdür, təkkir yol verilməsi, amma tənqid hər zaman olmalı və tənqiddən nəticə çıxarmalıdır. Valdeyin təkkirinin səbəbini soruşuram ki, hansı nüansım Bu valideynə xoşuna gəlmir ki, məni başlığı təkrir etməyə. O səhfləri çalışıram ki, üzərimdən götürüm. Yenə də səbirli, təmkinli ə, davranaram. Sizcə şagirdin necə ustur 30 dırsınız? Bir qız, bir oğlan yoxsa necə? Yenə dedim ki, etik davranış qaydalarımızı öyrəndik ki, bizim orada gender bərabərliyi prinsipi vardır. Müəllim etik davranış qaydalarına, gender bərabərliyi prinsipini əməl etməlidir. Şagirdləri bir qız, bir oğlan ayğlaşdırmalıdır. Bu sıralarına görə ayğlaşdırmalıdır və lüfəni yaxşı görməyən, gözündə hər hansı bir problem olan bir şagird varsa, yəni lüfəni yaxşı görə bilmirsə, həvənin o şagirdləri müəllim nəzarətmalıdır və ön partada da əyləşdirməlidir əlbəttə ki. Hansı temperament tipinə aitsiz? Bilirik ki, 4 temperament tipimiz vardır: sankvinik, xolorik, melankolik və flegmatik. Yaxşı, yəni yaxşı tipdə olanlar sankviniklə xolorikdir, çünki tez ünsiyyətə girirlər, çətinliyin nöqtəsindən gələ bilirlər, ünsiyyətçilərdir. Ə, amma xolurik nəfli melankoliklə flegmatik isə ə, qara qabaqdır, ondan sonra özünə qapağandır, küsəyəndir. Əlbəttə ki, biz burada sankviniklə xolurik deyə bilərik ki, çünki ünsiyyətçildir, ə, belə deyim, çətin nüftəsinə yaxşı gələ bilər. Bu iki temperament tipimizi deyə bilərik. Uşaq utancaqdır, qara qabaqdır, onu necə ələ alarsınız? Müəllim əgər ə, sağlam psixoloji bir mühit qurarsa, demokratik bir mühit qurarsa şagirdləni fərdi şəkildə yaxınlaşarsa, dərsin keçərsə, düşünmürəm ki, bu müddətdə hər hansı bir uşaq olsun, utancaq uşaq olsun və ya qara Qaraqabax olsun və s. daxil. Əgər bu müddətdə sağlam psixoloji bir mühitdən əsasən qurduğumuz sağlam psixoloji bir mühitdə əsasən şagird yenə də utancaqdır, qara qabaqdırsa, əlbəttə ki, çalışıram ki, şagirdin belə deyim də bu nüansların aradan götürdüyək. Deməli bildik ki, qara qaba qutanca uşaqlarımız oldu fleqvatik tipdə uşaqlarımız. Həmin şagidləri sinif daxilində sankviniq, xolurik tipdə uşaqlarına əyləşdirərəm. Özü kimi belə deyim də özünə qapanan melankolik və ya da fleqvatik tipdə uşaqlarla və ya da multizimli uşaqlarla əyləşdirməyirəm. Hiperaktiv şagidlərin istimizdə fleqvatik şagid var, hiperaktiv şagidlərlə əyləşdirərəm və daha sonra isə bizim iş üsullarımız var. Rol oyundu, ondan sonra akvariumdu. Fərqli-fərqli iş üsullarımızdan istifadə edirəm şagirdləri belə demimdə əyləncəli iş üsullarına yönləndirmək olar və qruplarla iş formasını seçərkən aktiv şagirdlərin zərqəsinə Ə, belə deyirəm də əlavə eləyə bilərik ki, şagird utancalığından qara qabağından çıxsın. Test-test nöfiyə çıxarda bilərik, suallar yönləndirə bilərik, dərsdən sonra fərdi şəkildə müəllim olaraq psixoloqla söhbətlər apara bilərik, utancalığın səbəbini araşdıra bilərik. Lazım gələrsə məktəb psixoloqunla belə deyim əməkdaşlıq edə bilərik. Neçə şagirdlə işləyə bilərsiniz? Müəllim üçün məncə ə, sayın fərqi yoxdur. Əgər müəllimin təşkilatçılıq qabiliyyəti varsa, müəllimin didaktik qabiliyyəti varsa, o 45 dəqiqə ərzində ə, belə deyim də səlis şəkildə aydın şəkildə başa düşülən şagirdə dərs keçəcəkdir və 45 dəqiqəsinin də, də dərsin yükünü də vura biləcəkdir. Müəllim üçün say önəmli deyil, əsas burada keyfiyyət önəmlidir əlbəttə ki. Belə müəllimlər, bu günlük bu qədər psixoloji suallarımızda əsas məqam odur ki, siz ana xəttin biləyin və hər hansı bir psixoloji sual veriləndə biz onun belə deyim də özümüzdən əlavə sözlər də gətirə bilib o suala cavab verə bilək. Əsas məqam budur.